uşaqlarını sağlasınlar. Biz də həmişə yanlarındayıq. Biz 11 ildir bizim təşkilat mübarizə aparır. Hə, indi sizin biraz gönülləriniz çoxalır. Ona görə, yəni bizim bir bu layihə çərçivəsində biz keçiririk. İnşallah. Əvvəlfəs ən belə fəal uşaqlardan biri. Mahnılar seçir. Hoppalara deyəcəm. Oxuya bilərsən? Gedik. Bir orada bir dənə uşaq da var. Mən bir rəni maması. O ayaqları işləmir. Yaxşı. Adın necə verir? Muğan? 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 Muğan